Daşkent Beynəlxalq İnvestisiya Forumu işə başlayıb. Özbəkistan dövlət başçısının da iştirak etdiyi mötəbər tədbirdə Azərbaycan geniş nümayəndə heyəti ilə təmsil olunur. İndi biz Daşkentə bağlanırıq. Ətraflı məlumatı əməkdaşımız Əntiqə Fərəcova çatdıracaq. Salam Əntiqə, forum ölkəmizə beynəlxalq əlaqələrin möhkəmlənməsi iqtisadi əməkdaşlıq baxımından nələr vəd edir? Salam könüllər, vaxtınız xeyir. Sizi Özbəkistandan salamlayırıq. Bəli, Daşkent 2-ci Beynəlxalq İnvestisiya Forumu bu gün artıq öz işinə başlayır. Forumda ümumilikdə 50-yə yaxın ölkədən 2500 iştirakçı iştirak edir və forumun ilk sessiyasını isə Özbəkistanın prezidenti Şovkat Mirziyoyev açılışını etdi və gördüyünüz kimi hazırda çıxış edir. Forumun ilk sessiyasının mövzusuna gəlincə isə qlobal iqtisadiyyatda hökm sürən inflyasiya və qeyri-sabit olan deməli əmtə qiymətlərinin fonunda Orta Asiya ölkələrini nə gözləyir və nə etməli suallara ətrafında hal-hazırda müzakirələr aparılır. Ümumilikdə isə 2 gün davam edən forumda 30-a yaxın diskussiya aparılacaq və forumu 200-ə yaxın mətbuat nümayəndəsi işıqlandırır. Mənim hələlik vermək istədiyim məlumatlar bunlar idi. Söz yenidən sizdədir, könül buyurun. Təşəkkür edirəm, Əntiqə.